Hər vaxtınız xeyir dəyərli izləyicilərim. Bu gün sizə Nəsimi rayonunda Memar Əcəmi metrosunun yaxınlığında həm də burada köhnə Ağu Şamburey var onun yaxınlığında. Ümumi bir sot torpağın içində yerləşən 3 mərtəbəli bir də padvallı olan bu obyekti sizə təqdim edirəm. Əzizlərim, obyektimizin birinci mərtəbəsi tam hazırdır. Hal-hazırda qalan padvaldan əlavə 3 mərtəbəsi isə padma yaxdı. Əzizlərim, obyektimizin qiyməti burada bilirsiniz ki, bahadır. Obyektimizin qiyməti 1.150.000 manatdır. Real alıcı üçün qiymətdə razılaşma evyəsi təxmin olacaq. Əzizlərim, birinci mərtəbənin xodu qıraqları idi. Bu hazır olmayan padmayaq tərəfini isə xodu burdandır. Buyurun, gedəyin. Bu hissələ sizi tanış edeyim. Əziz izləyicilərim, bilirsiniz ki, burada hələ təmizlənmə işləri getməyibdir. Yəni, bir az artıq veşmiş var, üzürlü sayın. Bak, gördüyünüz gibi adam boyu olan padvalla buranın arası beton, hamısı betonla. Tikilib, keyfiyyətlə tikilib əzizlərim. Buyurun, obyektimizin qalan hissəsinə tanış olun. Qiyməti 1.150.000 manatdır. Real alıcı üçün qiymətli endirim olacaq.